Buradan qardaş Türkiyəyə xalqına salam göndərirəm. Dəstəklərinə görə Allah razı olsun deyirəm. İnşallah bu şanlı bayrağımızı, Türkiyə bayrağını Şuşada dalğalandıracağıq, Xankəndidə dalğalandıracağıq, Xocalda dalğalandıracağıq. Sona qədər, ən sona qədər gedəcəyik. Vətənin çəşiyində sona qədər dayanacağıq. Biz bura Mən Mən bilirəm ki, bizim kimi neçə dənə türk qardaşlarımız var və onlar da bizim üçün könüllü vura gəlmək istədilər. Onların ruhu bizləndir. Allah hamısına razı olsun. Analarımızın, bacılarımızın duaları bizlə olsun. Biz sona qədər gedəcəyik, inşallah. Qorxumuz yoxdur. Azərbaycan türkləri, Türkiyə türkləri qan tökməyi sevən millət deyil. Amma mövzusu vətəndi isə dünyanın şaftamanı kəsməyə hazırdır. Vətən sağ olsun. Şəhidlər ölməz, şəhidlər intiqam qazanır. Hepsi şəhidlərin intiqamını bir-bir alacağıq. Şəhid ailələrinin buradan səslərin, narahat olmasınlar. Biz o şəhidlərimizin qanını yerdə qoymayacağıq. Sona qədər gedəcəyik. Allahu Əkbər. Bizim generalımız. Polad Həşimov. General Polad Həşimovumuzun ruhu şad olsun. Onun əsgərləri bu günəm onun intiqamını sona qədər alır.